Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türk müğənnisi Yeşim Salkım həbs oluna bilər. Olay yazır ki, Yeşim haqqında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanı təhqir etdiyi iddiası ilə dava açılıb. Müğənninin 4 il 8 aya qədər həbsi istənilib. Salkım isə iddiaları qəbul etmir. Məsələ ilə bağlı araşdırma gedir. İfaçı 8 noyabrda məhkəmə qarşısına çıxacaq.